Xətai rayonunda pul üstündə yarına mübahisə ağır sonluqla nəticələnib. 29 yaşlı Şamil Gülmətov 52 yaşlı İmamverdi Kərimovu bıçaqlayaraq ölümcül yaralayıb. Hadisə rayonun Məhəmməd Adi küçəsində yerləşən kafelərdən birində baş verib. Rayon polis idarəsi və 36-cı polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat istintaq tədbirləri nəticəsində Şamil Gülmətov şübhəli şəxs qismində saxlanılaraq istintaqa cəlb edilib. İmam zəng edib ki, sən mənim cibimdən 20 manat, yəni birinci söyüşlə başladı. Filan kəs. Nəm sənə var, yoxu belə, elə o yan, bu yan. Sən bilmirsən kimdən sən başım, kim cibindən pul oğramsın. Deyim ki, burada mən başım çıxmır. Heç bir araşdır birinci. Deyir ki, yox, mən bilirəm sən oğramsın. Çünki biz 3 nəfər olmuşuq. O 3 nəfərin içində kimsə oğrayacaq da. Deyim ki, mən gələcəm indi. Araşdıraraq da. Bundan sonra bərk qəzəblənən Şamil məsələyə aydınlıq gətirmək üçün onunla görüşə gedib. Gəldim obyektə, dedilər ki, biz obyektdəyik. Gördüm ki, yoxdurlar. Sonra dedilər ki, zəng elədim, biz haradasız, dedilər, pivnoydayıq. Dedim ki, biz sən axsaqqal kişidən 20 manata görə sən durub mənə var yoxumu söyürsən, arvadımı, uşağımı söyürsən, o nə deməkdir? Deyir, söyürəm, əcəb bilirəm, dalında da dururam. Sənə başqa nəsə sözüm var, dedim ki, yox, sözüm yoxdur, daha sənə deyirəm, söz deyəsən çatmır. Bıçağı çıxartdım, 4 dəfə vurdum. 4 dəfə vurdum sinə nahiyəsindən. Onun sözlərinə inansaq, o İmamverdi Kərimovu 4 aydır çalışdığı yerdə o qədər də yaxından tanımayıb, onu isə öldürmək məqsədi ilə bıçaqlayıb. Deyir ki, İman üzr istəsəydi, bəlkə də bu hərəkətindən daşına bilərdi. Onu əslində qəzəbləndirən isə 20 manata görə şər atmağı deyil, ailəsinin pula görə təhqir olunması olub. Belə olan halda o da əsəbinə hakim ola bilməyib. Qeyd edək ki, Şamil Gülmətov ailəlidir və 2 övladı var. Onun barəsində Xətai rayon prokurorluğunda cinayət açılıb, araşdırmalar davam edir.